25 yanvar Rusiyada tələbə günü kimi qeyd olunur. Moskvada təhsil alan ən məşhur azərbaycanlılardan biri də dövlət başçısı İlham Əliyevdir. Hazırda İlham Əliyevin tələbə bileti onun 1977-ci ildə daxil olduğu Moskva Dövlət Beynəlxalq Münasibətlər İnstitutunun muzeyini bəzəyir. Hələ o zaman onun 15 yaşı var idi və Ali Təhsil Ocağına müraciət etmək üçün 6 aydan sonra 16 yaşına çatacağı barədə arayış təqdim etməli idi. İlham Əliyev Moskva Dövlət Beynəlxalq Münasibətlər İnstitutunda 15 il qalmalı oldu. Universiteti bitirdi, aspiranturaya daxil oldu, dissertasiya müdafiə etdi və dünya tarixi fənnini tədris etdi. Onun tələbə yoldaşları və tələbələri Sputnik'a Azərbaycan prezidentinin həyatındakı həmin dövr barədə danışıblar. Ətraflı oxazın təqdim etdiyi növbət materialdır.